Ağcabədi sakinindən odlu silah və narkotik aşkar edilib. Ağcabədi rayon polis şöbəsi əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini Dilqəm Salmonovun evindən 100 qram heroin, 100 qram marixuana, metafetamin, habelə paslanmış vəziyyətdə Makarov markalı tapanca və bir ədəd tapancaya bənzər qaz silahı aşkar edilərə götürülüb. Faktla bağlı araşdırma aparılır. Salmonov Dilqəm Əlovoğlu. Onu Rus qəbsandığından qapının arxasından tapmışdım. Yəni çəkənsin yoxsa? Özüm o vaxtlar qabaqlar çəkirdim. Oradan çıxanda gördüm kloku. Elə kloku ayağımdan belə vurdum. Gördüm içindən karakozat döküldü. Elə kloku götürdüm, açdım ki narkotikdir. Götürdüm, onu getdim. Özüm istifadə edirdim, hə. Silahlarım adından verilmişdiniz? Elə onunla bərabər tapmışdım. Hamısı bir klokun içində idi. Nə vaxtdan sən gördün? Onlar da bir hardisə demirəm, bir çay olar. Ay, yarım çay. Bu işdən peşmanım. Əməlinizdən peşmansınız? Bəli, peşmanım. Salmanov Dilqəm Əlovoğlu. Yataq otağında yataq otağındakı kağız qutunun içərisində 4 bükümdə ümumi təmiz çəkisi 100 qram olan narkotik vasitə geroin aşkar edilmiş. Həmin otaqdakı digər kağız qutunun içərisində politolun bir ədəd politilin torbanın içərisində 5 ədəd kibrit qutusunda və 2 ədəd selofan torbada ümumi təmiz çəkisi 100 qram olan narkotik vasitə qurudulmuş marixuana aşkar edilmiş. Həmçinin həmin otaqdakı kağız qutunun içərisindəki polietilen torbada bir ədəd 9 mm-lik Makarov tipli tapança və bir ədəd Makarov tipli tapançaya bənzər qaz silahı aşkar edilərək götürülmüşdür. Faktla bağlı tərəfimizdən cinayət işi başlanmış və ibtidai istintaq aparılır.